Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Vətəndaş olaraq bu günlərim sizlərə təqdim edəcəyimiz mənzil Xırdalan şəhərinin tam mərkəzində Təzə Bazarın yanında yerləşir Heydər Parkının çox yaxınlığındadır. Gördüyünüz kimi hal-hazırda mənzilimizə biz dəhlizdən başlamışıq çəkilişə. Gördüyünüz kimi geniş dəhlizi var, döşəməsi mərmər qranitdir. Mənzilimizə isti sistemi kombidir. Dəhlizin və sanuzə qovşağının, mətbəxin döşəməsi istipoldur, əziz izləyicilərimiz. Gördüyünüz kimi belə bir dəhlizi var. Dəhlizdən girən kimi görürsünüz kimi əziz izləyicilərimiz belə bir otaqdır. Nəzərə çatdırım ki, 13 mərtəbə binanın burada bir şkafı var. 13 mərtəbə binanın 12-ci mərtəbəsində yerləşir mənzilimiz. Sahəsi 135 kvadratdır, genişdir, işıqlıdır, skazinoydur, yəni yer çəkəndir mənzilimiz. Gördüyünüz kimi bura bir eyvandır. Kombi sistemin bütün sayğaclar quraşdırılıb, qaz sayğacı quraşdırılıb. Heydər Əliyev parkın girən yol üstüdür. Döşəməsi parketdir, əziz izləyicilərimiz. Bura sanuzə qovşağısıdır. Bütün aksesuarlar quraşdırılıbdır. Duş kabinəsi də var. Genişdir, işıqlıdır, skazinoydur. Altispanla tavanları işlənibdir gördüyünüz kimi. Çox hündür, işıqlı mənzildir, əziz izləyicilərimiz. Gördüğünüz kimi burada eyvanda belə bir şkafı da var, yığılma. Bura 3 nömrəli məktəbə aytaca gedən yoldur. Misir Parkı 2 nömrəli 9 nömrəli məktəb. Oradan Ceyramatan da görsənir. Bura isə Heydər Parkına gedən yoldur əziz izləyicilərimiz. Yəni gözəl bir mənzildir. İşıqlı mənzildir. Yer çəkəndir əziz izləyicilərimiz. Bura isə gördüyünüz kimi mənzilimizin qonaq otaqçısıdır. Gördüyünüz kimi altispanla gözəl işlənilibdir. Xına studiyadır. Gördüyünüz kimi bax belə bir çəkib sizə göstərəm əziz izləyicilərimiz. Heydər Parkına gedən yoldur. Panoraması var. Çox gözəl bir mənzildir əziz izləyicilərimiz. Qiyməti düşmə bir variantdır. Sahəsi 135 kvadrat, qiyməti 114.000 manatda. Sənədi müqavilədir, algı satını mənzil sahibi ödəyəcək. Padmayaq mənzil qiymətidir əziz izləyicilərimiz. Kvadratı 844 manata düşür. Kanalımıza abunə olub, bəyən şəhəsin Allah getdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizi təşəkkür edirəm. Bugünlük bu qədər.